Ülke ərazisinde koronavirus infeksiyasının yayılmasının karşısının alınması ve karantin rejiminin tələblərinin təmin edilmesi istiqamətində zəruri tədbirlərin devam etdirilməsinə baxmayaraq, təəssüflər olsun ki, hələ də Respublika ərazisinde karantin qaydalarının pozulması hallarına rast gəlinməkdədir. Belə ki, Respublikanın şəhər və rayonlarında, o cümlədən paytaxt Bakıda yerləşən İAŞ müəssisələrinin sahibləri, onlar üçün müəyyən edilmiş iş rejimini pozmaqla öz fəaliyyətlərini devam etdirməyə cəhd göstərirlər. Həyata keçirilən nəzarət tədbirləri nəticəsində aprel ayının 1-dən 2-sinə dək olan müddət ərzində Respublika üzrə ümumilikdə 41, o cümlədən paytaxt Bakı şəhəri üzrə 11-ə İAŞ müəssisəsi müəyyən olunaraq sahibləri barəsində inzibati qaydada tədbir görülmüşdür. Onlardan 40 nəfəri cərimə olunmuş, bir nəfər isə inzibati qaydada həbs edilmişdir. Son sutka ərzində sosial şəbəkələr vasitəsilə əhali arasında təşviş yarada biləcək həqiqətə uyğun olmayan dezinformasiya xarakterli məlumatlar yaydığına görə 5 nəfər inzibati qaydada cərimə olunmuş, bir nəfər isə inzibati qaydada həbs edilmişdir. Aprel ayının 1-dən 2-sinə dək olan müddət ərzində Respublikanın şəhər və rayonlarında təşkil olunmuş postlardan, o cümlədən postlardan kənar, ara və köməkçi yollardan keçməyə cəhd göstərdiklərinə, habelə karantin qaydalarını bu və ya digər formada pozduqlarına görə Respublika üzrə ümumilikdə 1243 nəfər, onlardan paytaxt Bakı şəhər üzrə 868 nəfər barəsində inzibati xəta haqqında protokol tərtib olunmuş, 12 nəfər isə inzibati qaydada həbs olunmuşdur. Ötən sutka ərzində ümumilikdə 14 nəfər inzibati qaydada həbs olunmuş, 1288 nəfər isə inzibati qaydada cərimə edilmişdir. Vətəndaşlarımızı bir daha Ümumdünya Səhiyyə Təşkilatının və Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə dəqiq və dönmədən riayət etməyə, özünü təcrid qaydalarına uyğun davranmağa, yalnız ciddi zərurət olduqda mənzillərini tərk etməyə, evdən çıxmaq zərurəti yarandığı hallarda şəxsi gigiyena qaydalarına əməl etməyə çağırırıq.